Gördüyünüz kimi yenə inkubatorumuzu yığmışıq. İnkubatorumuz qoşa seksiya 5040 tutumlu inkubatordur. 5040 ədəd yumurta tutur. Gördüyünüz kimi necə qəşəng, səliqəli, gözəl yığılıbdır. İnkubatorumuz Masallıya gedəcək inşallah. Bu gün axşam yükləyəcəyik. İnşallah Allahın köməyi ilə sabah səhər Masallıda təhvil verəcəyik inkubatorumuzu. Qardaş bizə 5000-lik zakaz vermişdi. Biz 5040 tutumlu eləmişik. 40 yumurta da artıq tutur və qoşa seksiya eləmişik. Görürsüz qəşəng səliqəli yığılıbdır. Hədiyyələrimizdir, baxın. 6 ədəd cücələr üçün su qabıdır, 6 ədəd. 4 ədəd cücələr üçün yem qabıdır. Qardaş bizdən əlavə çıxış səbətləri alıb. 40 ədəd. Mən bunların setkalarını bağlamamışam. Bağlasam burada yer olmaz da, yəni tutular. Görürsüz, bax 40 ədəddir. 20 bu tərəfdə, 20 bu tərəfdə. Bu da bunların setkalarıdır. 2 ədəd su kanisteridir. Şlanklarıdır, krantlarıdır, salnikləri, hər bir şey yerindədir. Hər bir şey. Bax bunlar hamısı, bax gördüklərimiz hamısı hədiyyələrdir. Hamısı görürsüz. Kanisterlərə qədər hədiyyələrdir. Çıxış səbətlərin qardaş bizdən əlavə alıbdır. Demək inkubatorumuz 5040 tutumludur. Tam avtomatik rejimdə işləyir. Tam avtomatik. Yəni siz heç nə eləmirsiniz. Görürsüz latoklar da tam zavodskoy latoklardır. Hər biri tam zavodskoy latoklardır. Yəni biri birindən fərqli ola bilməz, mümkün olan şey deyil də. Mümkün olan şey deyil. Yəni bunu Adil usta yığırsa, bax qızıl əllər yığırsa, mümkün deyil ki, nəsə fərq olsun burada. Qəşəng səliqəli yığılıb, gözəl yığılıb, görürsüz qəşəng. İnşallah sabahları təhvil verəcəyik, səhər-səhər inşallah bu gün axşam yükləyib səhərə yaxın çıxacağıq Allahın köməkliyi ilə. Deməli, inkubatorumuza yaratmışıq da belə bir gözəl, maraqlı bir işıqlar da qoymuşuq. Görürsüz. Bunların heç biri danışıqda yoxdur ha, yəni. Sadəcə ürəyim istəyib. Ürəyim belə istəyib, belə eləmişəm. Yəni fərq eləmir. O qardaşı mən tanımıram. Mənim üçün fərqi yoxdur. Hamı mənim üçün eynidir. Hamı. Allah xətrinə kimə nə köməklik lazımdırsa eləyirəm, onu Allah bilər, mən bilərəm. Bu da belə gözəl görürsüz. Qəşəng. İşıqları da yığılıbdır. Sadəcə özüm istəmişəm, belə də yığmışam. İstəsə yandırar, istəsə yandırmaz. Onu özü bilər. Bu bir dənə həyatın bir anıdır. Həyatın bir anı. Super, super. Bax mənim özümə konkret ləzzət eləyir də. Konkret ha. Konkret olaraq ləzzət eləyir. Bax belə gözəl işlər görürük. Azərbaycanın bir nömrəli inkubator ustası Adil ustanın əl işləri. Bax bu əllərin işləridir bunlar. Əlaqə nömrələrimizi götürün. Xahiş edirəm əlaqə saxlayın. Kimə inkubator lazım olsa, sadəcə əlaqə saxlayın. Çünki saylar, müəyyən saylar var. Müəyyən tutumlar var. Başqa-başqa növ yumurtalar var. Hər cürə var, hər cürə. Yəni ki, əlaqə saxlayın ki, mən sizi düzgün yönəldim. Adam var qardaş. Bu qardaş məndən 10 minlik inkubator istəyirdi. Demə qardaş, bir 5 minliklə başla. Biz burada, sən burada. Allah canımıza can sağlığı versin inşallah. Sən buradasan, mən buradayam. Yəni hara tələssən? Hələ bir başla görək nə göstərir. Bir dənə mənzərədir, Allah hamd olsun. İnşallah qardaş da bizim sözümüzə qulaq asdı. İnşallah bunun çıxış aparatını da yığacağıq qardaş üçün. Bu yaxınlarda. Hədiyyələrimizi də bax yenə göstərirəm, görürsüz. Hamısı bax. Nə də var, hamısı verilir. Yəni biz çəkiliş eləyib aparıb təzədən o bəziləri kimi çıxardıb təzədən o tərəfə qoymuruq və yaxud inkubatorun içinə gətirək 3 dənə cücə buraxaq. Çəkiliş eləyək. Da bağ belə, bostan belə licbi satana qədər. Satandan sonra nə olur olsun. Elə şey olmaz qardaş. Bizim gördüyümüz bax iş göz qabağındadır. Və bu işdir. Orijinal deyəndə bax belə olur. Ona görə də hər bir işi düzgün görmək lazımdır. Səliqəli görmək lazımdır, qəşəng görmək lazımdır. 10 ədəd təkər qoyulub altına. 10 ədəd. Heç o danışıqda yox idi. Mən ürəyim istəyib elə eləmişəm. Ağırdır, daşımağı var, aparmağı var, gətirməyi var. 10 ədəd. Özdə ən yaxşı təkərlərdən istifadə eləmişəm ki, ən yaxşı, hər şeyi, hər şeyi, hər bir şeyi ən yaxşı detallarla. Mən o təkərləri promoy bağlaya da bilərdim inkubatora. Elə deyil. Karkas yığılıb, karkasa özüm hamısını bir-bir özüm eləmişəm. Hər bir şey elə videoda da paylaşmışdım keçən videoda suvarkasını. Kimə lazım olsa belə inkubatorlar əlaqə saxlayın. Azərbaycanın bir nömrəli ustasının inkubatorları bizim işdən yoxdur. Ola da bilməz. Çünki biz işimizi düzgün görürük, təmiz görürük. Allah hər kəsin malına bərəkət versin. Yəni Azərbaycanın ən səviyyəli, ən dözümlü, ən keyfiyyətli, ən gözəl, ən səliqəli və ən əsası da ən keyfiyyətli detallarla yığılan inkubatoru. Və plus da ondan əsas ən çox stajı olan, ən çox inkubator yığan Azərbaycanda Adil Usta. Şəxsən mən özüm yığdığım inkubatorlardır. Yəni bundan oyzası yoxdur. Yoxdur da, yəni əgər inkubator alasızsa, yaxşı inkubator alasız. Ya da almayasınız. Yəni gedib keyfiyyətsiz inkubator, dözümsüz inkubator, pattelka detallarla yığılan inkubator, mənşəyi bəlli olmayan detallarla yığılan inkubator. Bax belə şeylərdən gedib alasız, sabah da problem yaşayasınız. Ona görə də düzdür, ruzunu yetirən Allahdır. Allah hər kəsin ruzunu yetirsin. Allah şahiddir ki, mən düzün deyirəm. Qardaş, düzgün adam tapmaq çox çətindir. Şəxsən mən kişi kimi deyirəm, düzün işləyirəm. Mənim qapıma gələn hər kəs mənim qardaşımdır, qonağımdır. Fərqi yoxdur, kimliyin asılı olmayaraq. Kişinin qapısına kişi gələr. Hamı bilir ki, mən necə insanam. Müştəri üçün necə can yandırıram, necə iş görürəm. Yəni buna görə kişilik, bu kişilik deyil. Kişilik insanın qururudur, insanın şərəfidir, insanın namusu qeyrətidir, düzgünlüyüdür. İnsanın o ailəsinə ki, halal çörək qazanır aparır, bu kişilik odur. Evimizə girəndə qoy övladımız desin ki, atam halal olsun. Yəni əziyyət çəkir, bizə pul qazanır kişi kimi. Bax, bunu qazanmaq lazımdır. Kimə də lazım olsa belə gözəl inkubatorlardan əlaqə saxlayın. Allah hər kəsin malına bərəkət versin, Allah hər kəsin ruzusunu yetirsin. Bu da bizim düzəltdiyimiz, yığdığımız gözəl, səliqəli inkubatorlardan biridir. Yəni yenə deyirəm, bu mənim üçün oyuncaqdır. Yəni sırf belə oturub, yəni dayanmadan bu inkubatoru yığsam, uzağı 2-3 günlük inkubatordur bu mənim üçün. Yəni dayanmadan işləsəm də belə deyək. 2-3 günlük, 3 sutka hazırdır. Yəni vəsə hazırdır. Yəni ki qardaş, bax, vəsə hazırdır. Bax, işi belə görərlər. Çünki mən ustayam. Mən gördüyüm işi əzbər bilirəm nə var, nə yox. Çünki savadımız var, stajımız var, biliyimiz var, təcrübəmiz var. Belə. Kimə də lazım olsa əlaqə saxlayın. Bax, yenə də göstərirəm əlaqə nömrələrimizi. 24 saat telefonum aktivdir. 24 saat. Kimə lazım olsa əlaqə saxlasın.